salam hörmətli Zəfər TV izləyiciləri, üçüncü sinifimizi bir olan Almanın adıyla salam verirəm. Bu günlərin biz ikinci fərqli xiyabandayız, Şərqlər xiyabandayız. Bu günlərin iki şəhidimizin burada məclisidir, tədbiridir. Uşaq adıyla, üçüncü fərqlərin başlayıcının adı Əlbəli Şəhriyarın. Biraz tez ol. Artıq terror şeydir, anım günüdür və şəhid Qosrovzadə İlkin Azay oğlu da bu günlərin anım günüdür. Bu münasibətlə biz Zəfər TV və Azərbaycan Respublikası şəhid əlləri və Marvel kanalını da biz ictimai birliyin sədri Tahir Məhmədov adından, Zəfər TV-nin rəhbəri Məhərrəm Əliyev adından şəhidin yaxınlarını Allahdan səbir diləyirik. Allah səbrin versin deyir. İştirakçıları, hörmətli şəhid valideynləri, analarımız, icazə verin fürsətdən istifadə edib sizi Azərbaycan Respublikası Müdafiə Nazirliyinin rəhbər heyəti adından, eləcə də zabit Gizir Maxi heyəti adından salamlayım. Bugün doğrudan da bizim üçün ən əhəmiyyətdar, ən əziz günlərdən biridir. Bugün biz... Kədərlidir mə, biz fəxr edirik sənin övladınla. Bugün bizim şəhidimiz baş leytinan Əlibəyli Şəhriyarın mövludu günüdür. Doğrudan da Şəhriyar Azərbaycan Respublikası Müdafiə Nazirliyinin ən nüfuzlu, ən tərbiyəli, ən seçilmiş, ən sayılmış zabitlərindən biri olub. Görünür ki, onda vətənpərvərli ruhu çox yüksək səviyyədə olub. Hələ o, 1994-cü ildə doğrudan da günün bu günü, gözəl payız günlərinin birində gözünü Dəbələnin Vəndam kəndində açıb, anadan olub. Belə ki, orta təhsilini də o, Dəbələnin Vəndam kəndində davam edib və sonra ailə Bakıya köçdükdən sonra artıq o öz təhsilini Bakının 236 saylı məktəbində davam edib. Bundan sonra onda olan o vətənpərvərlik sevgisi, onda olan o vətənpərlik eşqi onu hərbi sıralarına, hərbiyə yönəldi. Baxmayaraq ki, o evin yeganə, tək övladı olub. Amma görün, bizim zabitimizin vətən sevgisi o qədər yüksək olub ki, o hərbiyə üst tutub. Belə ki,
O hərbiyə üz tutmaya da bilməzdi. O Xocalı hadisələri ilə, o 1990-cı il 20 yanvar hadisələri ilə onları görüb, onları gözü ilə görüb, tarixini eşidib bilib. O necə də bu hərbi yolunu seçməyəydi? O necə də dövlətinə xidmət eləməyəydi? Baxmayaraq ki, o bir dənə yeganə övladdır, o hərbi yolunu seçmiş və bizim Cəmşid Bakçıvanska adına hərbi liseydə təhsilini 2018-ci ilə qədər davam etdirmişdir. Bundan sonra o Azərbaycan Respublikasının Müdafiə Nazirliyində en salı hərbi hissədə öz hərbi xidmətini davam etmişdir və xidmət etdiyi dövrdə nümunəvi bir zabit kimi fərqlənmişdir. Buna baxmayaraq Azərbaycan Respublikasında gedən 44 günlük savaş, istər antiterrorlarda o öz xidmətlərini bir hərbiçi kimi nümayiş elətdirmişdir. Buna görə də o, Azərbaycan Respublikasının prezidenti tərəfindən Şuşa, Xocavənd, Laçın, Kəlbəcər uğrunda medallarla tərtib olunmuşdur. O, heç bir qorxmadan, çəkinmədən, bax, Sahilə ana, sənin böyüdüyün övlad bugün bütün dünyada, bütün Azərbaycanda tanınır. Mən həmişə deyirəm ki, bu dünya bir vaxt hamımız köçüb gedəcəyik, biz yaddan çıxacağıq. Amma bizim şəhidlərimiz istər burada yatan, istər Azərbaycanın ərazi bütövlüyü uğrunda nə qədər şəhidlər var ki, bütün Azərbaycan Respublikası rayonlarında, onlar heç vaxt yaddan çıxmayacaq. Onları bizdən sonra gələn gələcək nəsillər, körpələr, o körpələr ki, böyüyəcək, onlar tarix dərslərində düşəcəklər, onlar tarixə düşəcəklər, onlar öyrəniləcək, onlar dərsliklərdə bir-bir gələcək nəsilə çatdırılacaq. Bu, doğrudan da nə deməkdir, Sahilə ana, sən həmişə başı dik tutmalısan, sən həmişə başı uca tutmalısan. Bugün cənab prezidentimiz, Ali Başkomandanımız İlham Əliyevin siyasəti uğurlu siyasətdir. Biz o siyasətin hamımız yolu ilə gedirik, onun davamçısıyıq. Bugün istər 44 günlük savaş, istər iki antiterrorlar, bax burada duran zabitlərimizin, burada duran o hərbiçi qeyrətli oğullarımızın sayəsində, Ali Başkomandanın sayəsində bugün o torpaqlar azaddır. Bugün Şəhriyarın sayəsində bu torpaqlar azaddır. Bugün o torpaqlarda böyük quruculuq işi gedir. Biz o torpaqlara gedəndə hər il mən o torpaqlara gedirəm, səyahət edirəm, baxıram və görürəm ki, ildən ilə necə gözəl quruculuq işləri gedir. Orada nələr yaradılar? Bütün bunlar cənab prezidentimizin, Ali Başkomandanımızın, İlham Əliyevin sayəsindədir. Sizin, bax, buradakı övladlarınızın ki, hansısı ki, onlar bu torpaq uğrunda canlarını qoydular. Bax, bu hərbiçilərimizin uğrunda olan onların gördükləri işlərdir. Buna görə də Sahilə ana, mən bir ana kimi sənin qarşında baş əyirəm. Buradakı bütün hərbiçilərimiz sənin və bütün şəhid analarının əlindən öpür, sizin qarşınızda baş əyir. Biz həmişə nə qədər də eləsək, sizin borcunuzu heç vaxt ödəyə bilməyəcəyik. Çünki sizin doğrudan da şəhid anası statusu daşımaq hər kəsə qismət olmur. Bu, böyük bir statusdur. Ona görə də biz sizə həmişə minnətdar olmalıyıq. Burada mən görürəm ki, bax, balaca körpə fidanlar gəlir. Bax, bu görüşə, bu tədbirə, burada hərbiçilərimiz iştirak edir, burada nə qədər şəhid anaları iştirak edir, bu nə deməkdir? İllər keçsə də bu yaddan çıxmayacaq, Sahilə ana. Sən bilginən ki, sənin oğlun tarixlərdə, yaddaşlarda həmişə qalacaq və heç vaxt da unutmayacaq. Burada bugün Şəhriyarın yoldaşları iştirak edir, mən istəyirdim onlara da söz verim. O yoldaşlardan burada Koroğluyev Tural var. Zəhmət olmasa elə sözü istəyirəm ona verim ki, o da Şəhriyar haqqında Şuşada bərabər döyüşüblər. Bir iki kəlmə o öz bir yoldaşının fədakarlığından, o hərbiçi yoldaş haqqında bir öz fikirlərini bölüsün. Buyur Tural, bura gəl, zəhmət olmasa. Buyur, eşidirik biz səni. Mən Əli Bəli Şəhriyarla təkcə döyüşlərdə yox, ondan qabaq kursant vaxtı bir yerdə oxumuşuq. Onunla Naxçıvanskidə 15 yaşımızdan bir yerdə olmuşuq. Daha sonra o AHM-ə gedəndə bizim yollarımız ayrıldı. Sonra təsadüfən müharibə zamanı, vətən müharibəsi zamanı. Biz elə bir rastlaşdıq bir-birimizə. Vətən müharibəsi zamanı Əli Bəli Şəhriyar
Kocalı istikametinde bizim yanımızda oldu. Yani biz bir yerde olduk. O dış vakti şücaet, çok güzel şücaet göstermişti. O Şeyh Hint, gelip çıkan iki oğullarımızdan, vatanperver oğullarımızdan biridir. O hemçinin 2022. yılda Kerbete istikametinde Ermeni tahribatının karşısında alırken orada da şücaet göstermişti. Hemçinin Kerbete istikametinde yükseklerin alınmasında da o büyük şücaet gidip göstererek dövüşmüştü. 2020. Vatan Muharebesi'nden sonra dövüşlerde yakışa işlerek ettiğine göre onun hususi tayinatlar kursunu götürdüler ve hususi tayinatlar kursunu geçtikten sonra o hususi tayinatların bir mensubu oldu ve bir 3 yıla yakın o bizden hizmet edildi, hususi tayinatlardı. Daha sonra 2023'te Mart ayında Ermeni tahribatının karşısını alarken vatan uğrunda kahramancasına şahit olmuştu. O hem güzel dost, hem vatanperver bir insan, vatanperver bir şahsiyet, hem yoldaş, hem kardeş kimi bizim hamımızın kalbini fethetmişti. Onu yetiştiren valideynlerin karşısında baş eğilir ve Elibeli Şehir'in ruhu karşısında baş eğilir. Allah emanet olsun. Çok sağ olun. Allah kömeğimiz olsun. Bugün Cənab Prezidentimiz, Ali Başkomandanımız İlham Əliyev cənabları, eləcə də birinci vitse prezidentimiz Mehriban xanım Əliyeva daim şəhid ailələrinin diqqət və qayğıda saxlanılması üçün böyük tapşırıqlar verir. Və daim onların diqqət və qayğıda saxlanması üçün Cənab Prezidentimiz, şəxsən onun xanımı, birinci vitse prezidentimiz Mehriban xanım Əliyeva daim tez-tez şəhid ailələri görüşür. Onlara mənzillərin verilməsində, avtomobillə təmin olunmasında şəxsən özləri iştirak eləyir. Bax, o evlərin açarlarını da birinci şəhid ailələrinə Cənab Prezidentimiz özü təqdim eləyir. Və bizə də həmişə rəhbərlik tərəfindən, Müdafiə Nazirliyindən, rəhbərlik tərəfindən daim tapşırıqlar olur ki, şəhid ailələrini mütləq və mütləq qazilərimizi diqqət və qayğıda saxlayaq. Bizim də bir vətəndaş borcumuzdur. Bundan başqa bir azərbaycanlı, əgər mən həmişə deyirəm ki, bizim damarlarımızda azərbaycanlı qan axır. Bizim gözümüzün önündə bu hadisələr baş verib. Ona görə də hər kəs mütləq və mütləq şəhid ailələrinə diqqət və qayğını həmişə yüksək səviyyədə göstərməlidir. Burada yenə də şəhidimizin başqa yoldaşları da iştirak eləyir. Kərimov Röyola söz vermək istəyirəm. Zəhmət gəlir. Bəlkə Kərimov Röyola gəlincə bir körpə fidanlarımız, bəlkə bir şiir deyəcək. Bax, biz onları nəsə var mı? Yoxdur. Kimsə çıxış eləmək istəyirsə, buyurun, buyurun. Deməli, özünüzü təqdim eləyərdiniz. Bələ rayonun Vəndam qəsəbəsindən, şəhriyarımızın vətənindən gəlmişik. Eləcə də şəhid valideynlərindən gəlmişəm. Xoş gəlmişsiniz. Qəbələ rayon Vəndam qəsəbəsindən bizim zabitlərimiz də var, şəhid valideynlərimiz də var. Müəllim kollektivlərində burada görürəm. Çox şad oldum ki, bugün bir şəhidimizin, bir ərənimizin, bir igidimizin 30 illiyinə yığışmışıq. Kəş ki, 30 illiyin belə yığışmazdıq, qismət belə imiş. Yaşasaydı, 30 yaşı olasıydı. Tarixdən nəzərə salsaq, 98-ci ildən indiyə qədər 16 min şəhid vermişik. Məğlub olmuşuq, qalib olmuşuq, heç zaman təslim olmamışıq. Bugün bizim bu şəhidlərimiz sübut elədilər ki, Azərbaycanın qəhrəman oğulları var. Bax, burada yatan hər bir şəhidlər, hər biri bir qəhrəmandır, hər biri bir generaldır, hər birinin anası bir şəhid, anası statusunu alıbdır. Bəli, şəhidlər də seçilmişlərdir, şəhidin valideynləri də seçilmişlərdir. Sahilə xanım hərbi hissədə mənim müəllimim olubdur, Sahilə müəllimə. Deməli, o hərbiçiydi, deyərəm ki, Arlyonoqlarda iştirak edirdi, qalib olurdu. Bu, irsən olan bir şeydir. Bax, o uşaq, Şəhriyar o anadan çəkib, o gendən gəlir ona hərbiçilik. Şəhriyar tək evlad idi, məsəl üçün hərbiyə getməzdi. Amma Sahilə xanım onun öhdəsindən gələ bilmirdi, önə getmək üçün. Çünki Sahilə xanım da elə bir xanım idi ki, önə getmək üçün hər bir vasitəyə əl atırdı. Hərbiçi idi, həqiqətən də anadan keçmiş evlada, bugün də onun evlada şəhid olub. Mən şəhq edirəm ki, bugünlərin bizim şəhidlərimiz ümidimdir. Biz bacardığımız qədər, Azərbaycanda şəhidlərimizin təbliğatı çox güclüdür. Şəxsən mən bunu şahidiyəm, çünki təbliğatçılardan biri də mənəm.
elə bir Azərbaycanın bölgəsi olmasın ki, biz orada iştirak eləməyək, o bizi tanımayan qapıları döymüşük. Məsələn, bizi oraxaran şəhidin bir bölgəsidir. Biz şəhid analarından Şuşada olduq, Qəbələ şəhid analarından Şuşada olduq, Xocalıda olduq, Laçında olduq və orada Xankəndində olduq. Analar biraz tərəddüd edirlər ki, o torpağa gedərik, necə olarıq, orada evladımızı görmərik. İnanın ki, mən o analarla, bəlkə o analar qəlblərində bir kitab yazdılar, o Şuşada, o torpaqlarda, o evladlarının elə bir otun arasından nə isə axtarırlar ki, evladlarından bəlkə bir məktub və yaxud da ciblərindən nə isə düşüb evladlarımızdan belə bir şey axtarırlardı. Ananın biri dedi ki, gəlmək istəmirdim, amma indi də buradan getmək istəmirəm. Elə bir istilik var idi, həm acı var idi, həm sevgi var idi, həm doğmalıq var idi, həm də həsrət var idi göz yaşları ilə. Çox çətin idi, həqiqətən o analarla orada biz olduq, çətin idi. Biz o anaların yanında olmaqla o anaları evladların qaytara bilmərik. Amma o analara dövlət lazımı qədər dəstək olar. O insanların mənəvi dəstəyə çox ehtiyacı var. Bax, bugün burada fidanlarımız var, bəli, şəhid valideynlərimiz var ki, bu anaların yanına gəliblər. Bu anaları bugünkü gündə tək qoymaq olmaz, həqiqətən də tək qoymaq olmaz. Çünki bu anaların bu istəyə, bu sevgiyə ehtiyacı var. Mən bizim Qəbələ rayonundan gəlmiş April şəhidimiz, 8 il bundan öncə bu ağrını, acını yaşayan Ağbirçay anamız deyirəm hər zaman, Sahil Şirinovun anası Şəhlə anaya vermək istəyirəm. Bugün mənim tədbirə yığışan insanların hamısını salamlayıram. Çox sağ olun ki, bugün mənim Səhəli anamızı tək qoymadınız burada. Cümə günüdür. Allah hamımızın cüməsini mübarək eləsin. Allah ziyarətimizi qəbul eləsin, balam. Bugün cümə günü biz sən ziyarətimə gəldik. Allah ruhu şad eləsin. Allah bizlərə dözüm versin, səbir versin. Düzdür, bizim balalarımız Şəhriyar sahil gedən yolu getdi. Sahildə xüsus təyinatlarda kəşfiyyatçıydı. Yəni ki, bu acı elə bir acıdır ki, Allah düşmanıma yaşatmasın. Həqiqətən arzulamıram Bala dağını. Amma çox şərəfli. Həqiqətən də hamımız bu gün bu dünyadan geçirik. Amma bunlar kimi getməyi Allah hamımıza nəsib eləsin. Yəni çox şərəfli, çox gözəl bir həyatdır. Qısa yaşları ilə tarix yazan oğul, qısa ömürləri ilə tarix yazan oğullardır. Yəni ki, belə götürəndə Qəbələm Vəndam qəsəbəsində Ucqar bir kənddə doğulmuş Şəhriyar, Qəbələm Bum qəsəbəsində Ucqar bir kənddə doğulmuş Sahil Şirinov. Yəni bu balalar bizi Azərbaycana hər yana tanıtdı, türk dünyasına tanıtdı. Allah ruhların şad eləsin. Heç bir anaya balasının adı ilə tanınmaq qismət olmasın. Yalnız biz sən Sahilə, Allah onu bizə verəndə o müjdəni o balamıza nəsib eləmişdi. Mən sənə o gündə yazdım, dedim, söylədim ki, bizim kənddə Sahildən sonra 10 dənə nişanlı oğlan dünyasını dəyişir. Sahil də nişanlıydı. Amma bugünkü gündə bizim balamızın bu kütlə başına yığılırsa, deməli şəhidlər ölmüyor. Bəli. Videonu sənə göndərmişəm. Bəli, müqəddəsdir. Şəhriyanın Türkiyədə bir dəqiqə təqdimatı gedir, hər şey gedir. Yəni bizim balalarımız yaşayır, yaşayacaq da. Nə qədər ki biz sağıq, Azərbaycan sağdır, balalarımız yaşayacaq. Allah ordumuzu, millətimizi, dövlətimizi qorusun. Sərhəddə bir dəqiqə keşikdə duran igidlərimizi Allah qorusun. Allah ermənilərə də öz canlarından özlərinə bəlalar indirsin. Mən onlara insan demirəm. Onlar vəhşi bir məxluqdurlar. Ona görə ki, müsəlmanın qanına susamış körpə vidanlarımızın yaddaşına yazın müəllimələr. Bunu ki, yəni müsəlmanın qanına susamış bir vəhşi məxluqdurlar. Bu yaddaşda qalsın ki, bu balalar həmişə harada erməni görsələr, onlar yeddi başlı ilandırlar. Başı nəzir. Buna görə ki, biz analar nə qədər yanırıqsa o balalardan ötəri. Sahil dünyaya gəlməmiş torpaqlarımız veriləndə, Şəhriyar gəlməmiş dünyaya. Amma bizim balalar bu torpaqları aldılar. Yəni bu torpaqlar bizim qeyrətimiz idi, namusumuz idi, hər şeyimiz idi. Düzdür, eləmiz deyir ki, torpaq bizə lazımdır, lazım deyil, biz torpaqdan gəlmiş torpaq. Amma vətən deyən bir şey var. Bu balalar onu azad elədilər, çox sağ olsunlar, ruhları şad olsun. Bugünkü gündə o balalara biz çox şey borçluyuq. Onları yaşatmaqdan ötəri yaşamalıyıq. Allah bütün şəhidlərin ruhunu şad eləsin. Büyümlərim də burada Sahilənin ananı tək qoymayan insanların hamısına təşəkkür edirəm. Cümümüz də mübarək olsun. Allah üzümüzə həmişə xeyirli cümələr açdı. İnşallah müsəlman dünyası. Çox sağ olun şəhid anamız. Minnətdarıq sizə. Şəhid anamız çox düz söylədi. Cənab Prezidentimiz, Ali Baş Komandanımız həmişə vurğulayır. Heç bir şəhid heç vaxt unudulmaz. Heç bir şəhid anası heç vaxt unudulmaz.
Çünki onlar həmişə daim diqqət və qayğıda saxlanılacaq. Bugün şəhidimizin döyüş yoldaşı Kərimov Röyal gəldi bura. İndi istəyərəm Kərimov Röyala söz verək, qazımızdır. Buyur Röyal, sənin də ürək sözlərini eşitmək istəyərik. Buyur, qardaşım, buyur. Vallahi əkət salamlayıram, bütün şəhid əlilərin qarşısında baş əyirəm, əllərindən öpürəm. Şəhriyar haqqında demək istəyirəm. Şəhriyar çox mərd igid, döyüşən, bütün qarşına qoyan, bütün tapışıqları yerinə yetirən adam idi. Şəhriyar, Şəhriyarın şəhid olmasından bağlı çox şeylər deyə bilmirik. Çünki xidmətdə olan yoldaşlarımız var, onlara problem olur deyə. Şəhriyar onu bir dənə demək istəyirəm ki, çox qəhrəmancasına döyüşdü və şəhid oldu. Allah məşəhəm cənnət eləsin, rəhmət eləsin. Çox sağ olun. Burada Qəbələdən məktəbin direktoru iştirak edir. Mədinə müəllimə Qəbələdən gəlib. O istəyir ki, o da şəhidimiz haqqında, Şəhriyar haqqında bir-iki kəlmə ürək sözünü desin. Mədinə müəllimə, buyurun, söz sizindir. Yəqin ki, da böyüməsinə, yetişdirilməsində sizin də tövsiyəviz olub. Ona görə də söz sizdədir. Buyurun, sizi dinləməyə biz hazırıq. Allah rəhmət eləsin bütün şəhidlərimizə, Allah qazilərə kömək olsun. Hər bir şəhiddən sonra biz deyirik, vətən sağlasın, tək vətən bölünməsin. Amma hər bir şəhidlə bir şəhid anasının ürəyi paramparçası olur. Allah hər bir ananın ürəyinə məlham olsun. Onlara səbir versin. Kənddə olanda bu abu havanı bu qədər yaşamaq olmamış, burada tamam fərqlidir, daha dərindən insan anlayır. Heç kəs Allah qismət eləməsin, heç bir bala amin ananın qarşısında ölməsin. Allah rəhmət eləsin, sağ olun. Təşəkkür edirik, çox sağ olun, Allah köməyiniz olsun. İndi əgər kimin ürək sözü yoxdursa şəhid analarımızdan və yaxud gələn iştirak, buyurun, buyurun. Özünüzü zəhmət olmasa təqdim edin, mən sizi tanımıram. Mən Bakı şəhəri, Sabunçu rayonu 75 nömrəli məktəbin dərsini müəlliməyəm. Bugünləri öz ibtidai sinif şagirdlərim, ikinci sinifləri bura gətirmişəm. Qarşıda Zəfər bayramı gəlir. Bizim də ən böyük vəzifəmiz odur ki, uşaqlar vətənpərvər ruhda böyüyək. Daim onları şəhidlərimiz haqqında məlumatlandıraq. Ayaqları biz burada bir valideyn haradasan bir valideyn təsadüfən qarşımıza çıxdı və uşağı qucaqlayıb bir sənin qarşındakı mənim övladımın şəklidir. Gəl, balətində baxın. Və anaya çox xoş oldu. O çox sevindi ki, yəni o övladı xatırlanır. Bütün övladlar, şəhid anaları, biz sizin hər birinizin öz adımdan deyirəm, qarşınızda baş əyirik. Əllərinizdən öpürük. Biz sizə nə qədər desək, azdır. Biz sizə təsəlli vermirik, ancaq borcunuzdur və sizin övladlarınızı bu balacalar öz sinələrində daşıyırlar, yaşadırlar. Öz təhsillərinlə, gələcək onlarındır və biz onları vətənpərvər ruhda böyüdürük ki, gələcəkdə Azərbaycanı siz qoruyacaqsınız. Onların bizə verdikləri torpaqların sahibləri sizlərsiniz. Və ona görə də yenə hər birinizə təşəkkür edirəm ki, o cür qeyrətli, vətənpərvər övladlar yetişdirmişsiniz. Və qazi oğullarımızın, hər birinə, qardaşlarımızın, atalarımızın, hər birinə Allahdan can sağlığı arzulayıram. Və sizə təşəkkür edirəm ki, Şəhriyar kimi, Polad kimi, Ərzamin kimi və yüzlərlə, minlərlə övladlar böyütmüşsünüz. Və mənim öz dərs dediyim şagirdlərin biri də şahid olub, Əlizaman. Və onunla bərabər bütün şəhidlərə Allahdan rəhmət diləyirəm. Təşəkkür edirəm. Bir dənə onu da qeyd edəyim. Şəhriyar haqqında Qəbələ rayonundan, yəni biz televiziya filmi çəkirik. İnşallah bu yaxınlarda onun təqdimatını da eləyəcəyik. Çox sağ olun. İcazə olar. Buyurun, buyurun. Özünüzü təqdim edeyim. Ehtiyatda olan tibb xidməti mayoru İlham Şəbiyev. Buyurun. Mən salamlayıram sizin hamınızı. Çox minnətdaram sizə ki, gəlmişik bu gün şəhidimizi ziyarət edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün çox əlamətlər bir gündür. Qubadlının işğaldan azad olunması 4-cü ilin münasibəti ilə mən yenə də təbrik edirəm Azərbaycan xalqı rayonu. Hamımıza minnətdarlığımı bildirir.
Biz gəlmişik şəhidlərimizi bağrımızda basmağa. Biz məktəblilər, gənc nəsil həmişə şəhidlərimizlə fəxr eləyib. Cənab Ali Başkomandanın dəmir yumruğunun əhatəsində biz 44 gün müharibəsində sıx birləşdik. Torpaqlarımız işğaldan azad olundu. Antiterror əməliyyatlarında bizim suverenliyimiz bərpa olundu. Ona görə də biz Cənab Ali Başkomandanımıza, Azərbaycan ordusuna öz minnətdarlığımı bildirirəm. Həmişə gəlmişik şəhidlərimizi ziyarət edirik, onları yada salırıq. Deməli, şəhid anaların əllərindən öpürəm, belə qəhrəman övladlar böyüdüblər vətənimiz üçün. Çox şükür ki, Azərbaycanın üç rəngli bayrağı Füzulidə, Xankəndində, Xocalıda və digər işğaldan azad olunmuş bölgələrdə dalğalanır. Ona görə də biz çox qürurluyuq. Mən özüm uzun müddət Füzuli, Kəlbəcər, Laçın bölgələrdə xidmət eləmişəm. İnanırsınız, o torpaqlara biz ayağımızı basanda, İnan bizə möcüzə kimi gəldi. Val biz həmişə bu gənc nəsil ümumiyyətlə o torpaqları işğal dövrünü yada salır. Ancaq biz həmişə biz 92-ci il döyüşlərində də şahid olmuşuq ki, məfur düşmən gəldi bizim torpaqlarımız hücuma keçdi. Sonradan şükür Allaha, Allah ordumuza kömək olsun. Allah ulu öndər Heydərəvli rəhmət eləsin. Azərbaycanda ordu quruculuğu baş verdi. Onun layiqli davamçısı Cənab İlham Əliyevə minnətdarıq ki, Azərbaycan xalqını öz birləşdirdi, Vahid Dəmir Yumruğunun əhatəsində birləşdirdi, torpaqlarımız işğaldan azad olundu. Və inanırsınız, mən getdim Laçına, birinci dəfə ayağı basanda, bu mənə bir möcüzə ki, mənə Laçından evə zəng eləyirdim, hamı deyirdi ki, yuxu kimi gəlirdi mənə, deyirdim ki, ayağı, biz Laçına biz necə gəlib çıxmışıq. Ancaq yenə də sonra, inanırsınız, oranın torpağı, suyu, inanırsınız, o qədər müqəddəsdir, ora şəhid qanı dəyib, qanla torpaq qarışanda olur vətən. Sənin uza başında şəhid anası sən bil, şəhid məzar daşında solmur heç vaxt qərənfil. Çünki sağdır övladın, şəhiddir deyir Quran, şəhid anası adın verdi sənə yaradan. Daim gözündən axsın, şirin sevinç gözyaşı, vətən bağrına bassın, məzardaşı baş daşın, düşdü yerə gözyaşı, nez övladın qanı, fəxrlə gəlsən daşı, şəhid ana adını, ağaran saçın teli, hər biri azad vətən, şəhid obanın elin, tək sənin deyil bilsən, sənin nəfəsin laylan, övlada sevmək yurdu, ölməz o şəhid balan, bu vətənə qürurdu. Bir bax qələmlə ana, yazanda bax bu ana, qələm döndü bayrağa, sancdı azad torpağa, elə şəhid anası, vətənpərvər qəhrəman, dəyişsə də dünyasın, şəhid sağdır hər zaman. Allah rəhmət eləsin, Qarabağ Azərbaycan. Çox sağ olun, təşəkkür bildirirəm. Çox sağ olun. Cənab Prezidentimiz Ali Başkomandanın bir sözü var ki, həmişə o sözləri vurğulayır ki, 44 günlük vətən müharibəsi, vətən savaşı bizə sübut elədi ki, Azərbaycanda çox vətənpərvər gənclər yetişdi. Bu bariz nümunəsi biz 44 günlük savaşda gördük ki, bax bu gənclər necə vətənpərvər idi. O gəncləri yetişdirən cənab prezident həmişə vurğuluyurdu ki, orta məktəblərdir. O orta məktəblər ki, bax bu uşaqların yaxasında görürük ki, vətənpərvərlik eşqini bu müəllimlər necə uşaqlara başa salır, onlara təhsildə bir-bir yönəldir. Burada bir müəllim də Şəhriyarın müəllimlərindən Sevil müəllimə iştirak edir. İstərdim sözü ona verim. Buyurun Sevil müəllimə. Çox sağ olun. Mən Pedagoji Universitetinin Tarix Coğrafiya Fakültəsi adından baş sağlığı verirəm və o fakültənin tarix müəllimliyi ixtisası tələbələrlə bugün iştirak edirik burada. Yetişən kadrlara biz hazırda öyrədirik ki, gələcəkdən mütləq mütləq bu şəhidlərimizi, tarixi dinlərimizi, anlamızı heç unutmasınlar. Şəhriyar haqqında mənə də danışmaq çox çətindir. Ən azından bir xatirəni demək istəyirəm ki, 44 günlük müharibə dönəmində Şəhriyardan heç xəbər yox idi. Hər gün Sahilə xanımla bu haqda danışardıq hər gün. Və nəhayət Şəhriyardan bir xəbər tutanda mən çox cəhd elədim. Hətta Sahilə xanım bilmirdi o harada döyüşü, haradadır. Biz çox cəhd elədik ki, onu geri qaytaraq, amma o özü imtina elədi bundan. Hətta dəfələrlə təkid elədi onu geri qaytarmağa. Yəni onun vətənpərvərlik ruhu, onun vətənpərvərlik istəyini Sahilə, yaxud da mən sevim, heç kəs qarşısını ala bilmədi. Mən bu günlərdə beynəlxalq bir jurnala, hətta ermənilərin redaktiv heyətində olan jurnala məqalə göndərdim. Orada Şəhriyar haqqında da danışmışdım. Dəfələrlə məqalənin geri qaytarmalarına baxmayaraq bu gecədə bir cəhd elədim. Hətta bir nota şəklində mesaj göndərdim və nəhayət ki, onu qəbul elədilər. Düşünürəm ki, beynəlxalq səviyyədə bunu dünyaya çatdırmaq və bizim tələbələr də bu günləri o istiqamətdə fəaliyyətlərini davam etdirirlər. Gələcəkdə inşallah ki, bu şəhidlərimiz ən azı unudulmaz. Mən bir sözü demək istəyirəm.
Sahilə xanım da bilir. Mən həmin gün demişdim, mən vətən sevgimin son həddi oldu Şəhriyar. Çox sağ olun Sevim Məmməd. Təşəkkürümü bildirirəm sizə. Allah köməyiniz olsun. Ona görə ki, siz belə vətənpərvar fidanlar, şagirdlər böyüdürsünüz. Bunlar da gənc nəsil kimi böyüyüb doğrudan da hər zaman vətənin keşiyində durmağa hazır olan bir gənc nəsil olacaq. Sahilə ana hər kəsə öz təşəkkürünü bildirir burada iştirak eləyənlərə. Mənə elə gəlir ki, əgər heç kəsin sözü yoxdursa, biz güllərimizi Şəhriyarın üzərinə, məzarın üzərinə qoyandan sonra orada keçək, bir orada da Sahilə ananın yanında əyləşək, bir çay süfrəsində onun da bir yanında olaq və hər kəsə kimlər ki bura gəlib əziyyət çəkib, bugün Sahilə ananın yanında olub, ona öz dərin təşəkkürümüzü bildiririk. Sahilə ana, mən yenə deyirəm, başını dik tut, heç vaxt ağlama. Bütün respublika sənlə öyünür. Bizlər həmişə bilirəm. Səni misal göstəririk. Allah səni qar eləsin. Allah sənə səbir versin. Allah sənə can sağlığı versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Buyurun güllərimizi, uşaqlar, buyurun qoy körpə fidanlarımız qoysun. Sonra arxadan hərbiçilərimizin gülləri var. Azərbaycan Respublikası şəhid əlilləri, əlilləri və maruz etmələr müdafiə ictimai birliyinin sədri Tahir Məmmədov adına, Zəfər TV VM onlayn televiziyasının rəhbəri Məhərrəm Əliyev adına, Zəfər TV kollektiv adına, Tahirə Aliyyə Allahdan səbir diləyirik, Allah səbrimizi versin diləyirik, başınız sağ olsun diləyirik. Və bu günlərin Şəhriyar qardaşımızın timsalında olan bütün şəhidlərimizin Allah məkanı, cənnət məqamlarını versin. Şəhidlər ölməz, vətən bölünməz dediyimizə görə biz heç vaxt şəhidlərimizə Allahdan rəhmət yox, şəhidlərimizə salam olsun deyirik. Salam olsun şəhidlərimizə. Allah qalaq sizlərə də bir daha səbir versin, məkanı cənnət məqamı olsun inşallah.
Şəhidimizin valideynlərinə Allahdan səbir diləyirik. Allah səbrinizi versin deyirik. İlkin qardaşımızın, Şəhriyar qardaşımızın timsalında olan Allah Tala bütün şəhidlərimizin məkanını cənnət, məqamlarımızı etsin. Şəhidlərimizə salam olsun deyirik. Hal-hazırda mənim də burada məzar önünün başında şəhidimizin valideynləri durur. Azay dayı ağsaqqalımız, Bəturan ana və ağsaqqal dedi ki, mənim danışmaq söz çətindir, amma istəyərdik ki, heç olmasa bizim qəhrəman şəhidimizin haqqında bizim izləyicilərimizə bir balaca da olsun məlumat verilsin ki, izləyicilərimiz bilsin ki, ilkin qardaşımız harada anadan olur, haradan başlayıb döyüş yollarına. Nə qədər çətin olsa da vətənana istəyərdik şəhidimizin haqqında izləyicilərimizə məlumat verək. Həsən Ağa Bətiri, Xüsrozadə İlkinin anasıyam. İlkin əslən Laçınlı olsa da, Ağcabəd rayonunda məcburi köşkün kimi yaşamışıq. Orada doğuluq dünyaya gəlir. Amma məktəbim Bakıda uşaqlıqdan çox sakit və mağır təbiətli insanım. Elə ağıl kəsəndən və ilkinin hərbiyə çox meyil olur. İlkin çox istədi ki, Naxçıvanskiyə geçsin, boynadı, biz razı olmadı. Amma öyüdü, Beytəvi qutardı, universitetə də girdi, İqtisad Universitetində oxuyurdu. İkinci kursundaydı, dedi, mən hərbiyə getmək istəyirəm. Beytəvin dondurdu, getdi hərbiçi oldu. Bəlkə demirəm, indi qismət oraymış ona görə.
Ha, lehinə şəhidlik yazılmışmış ona görə. Nəsə. Getdi, hərbidə çalışdı, nə bilim. Məşqləri ağır oldu, kəşfiyyatçı idi, kəşfiyyatın minatlarını idi. Amma biz bilmədik onu. Müharibə başlayanda uşaqlar dediklərinə görə deyir, çox sevinirdi. O qədər sevindi. 27-sinin günü İlkinin iş yoldaşları, hərbiçilər zəng elədilər mənə. Dedilər ki, İlkinin o sevinçli günü yadımıza düşür ki, müharibə başlayanda o qədər sevinirdi ki, mən Laçına gedib Laçını görərəm. Nə bilim, heylə müharibədə də iştirak edib, 32 gün döyüşdə olub. Ağdam, Cəbrayıl, Füzuli, Zəngilanda şəhid bir aniyə o şəhid xəbəri gəlmək nə tər ağır olduğunu hamamış. Çox ağır. Həmin günü heç mən xatırlamaq istəyirəm. Birdən deyirəm ki, mənim yaddaşımın anasını. İndi təbii eləməli olurdu. Mən həmişə ilkin uşaqlıqda məktəbə gedirəm, orta məktəb qoxuyum. Mən çıxanda deyirdim, görəm bilirlər ki, mən İlkinin anasıyam. İlkin heylə olan adı başqa nə deyil? Sözlə valideynlər üçün çox yaxın olsa, dağımda çox qürur verici, fəxr edici verici. Bir də fəxr edirəm ki, İlkin kimi bir oğlunun anasıyam. Fəxr eləməlisi. Çünki şəhidin hər bir insana, şəhidin hər bir insana nəsib olmur. Biz də döyüş yolları keçmişik. Hətta yaralanıb qazili almışıq. Amma Allah qalı o bizə o şəhadəti, o zirvəni nəsib eləyir. Allah bir daha səbrimizi versin. Biz fərq qoymuruq. Azərbaycan Respublikasının süverinliyi, ərazi bütövlüyü huzurunda. Ümumiyyətlə, birinci vətən müharibəsindən tutmuş, ikinci vətən müharibəsində şəhid olmuş bütün şəhidlərimiz Allahdan məkanlarının cənnət, məqamların üç olmasını arzuladır. Deyirlər, şəhidlər ölməz, vətən bölünməz. Ona görə də biz çox şəhidlərimizə rəhmət deyirik, şəhidlərimizə salam olsun deyirik. Onlar ölmüklər, yaşayırlar. Şəhidlərimiz... Biz analar da o rəhmət eləsin sözün qəbul edilmirik. Bəli. Heç biri. Şəhidlərimizə salam olsun deyirik. Çünki bu dəqiqə hal-hazırda da elə İlkin qardaşımızın ruhu bizimlədir, bizimlə bir yerdədir. Siz həmişə başınızı dik tutmalısınız ki, Azərbaycan xalqı üçün, Azərbaycan milləti üçün, ümumiyyətlə, bütün şəhid azərbaycanlıları elə qəhrəman olanlar buyurdur. Qəhrəman olurlar da deyir şəhid. Və bu qədər vətənpərvərdir, tərbiyə alınmıdır. Vətən sağ olsun, başınız sağ olsun, Qarabağ Azərbaycandır. Azay dayı, bəlkə sən də bir zəkarlıdır, neysə, ürəyindən keçən sözləri bildirəsin. İlkin vətəni çox vətənpərvər idi, ailə canlı idi, çox sevən idi. Həmişə oldu, iqtisə edən oxuyanda həmişə dəftənlərindən, səhər xidmət üçün, səhər beni çox sevirdi. Həmişə anasından deyirdi, mənə hərbiyə gedəcəm, gözümüz razı olmur, istəmirdi. Sonra onu təkiri getirdi, məhdər tutduğunu da getirdi hər xidmətə. Oradan qaydan hələ vaxtı var idi, məhdərin asılmasından. Gedir, qaydan gedim. Qaydı, getdi. Həmiz heç 34 gün döyüşdə olmuşdu, o bizi xəbərində olmuşdu. Deyir ki, narahat olmam, gələcəm, elə mi, qəhrəman gələcəm. Bax, yoldaşdan dediyinə çox elə kollektivimizə böyük hörmət olubdu, ondan sonra kollektivdən böyük hörmət olubdu, can yandırlar, can istəyir. Allah səbir versin, səbir. Qəhrəman şəhidimiz Əlbəli Şəhriyarın
şəhərlərin şərəf etməkdəmişlər. Bak, budur ki, Azərbaycanın gələcəyini görürən bu hesablarımız heç vaxt şəhərlərimiz yoxdur. Buyurun. Xidmət edib, zabit olub, baş leytenant olub və 44 günlük müharibədə fədakarcasına döyüşüb və zabit olaraq, yəni döyüş meydanında həlak olmuşdur, şehid olmuşdur. Biz belə oğullarımızla fəxr edirik. Yəni, həqiqətən də yaşının hansı dövründən asılı olmayaraq və zaman olmalarına baxmayaraq vətən xalq uğrunda ayağa qalxıb. Həm də burada iki vəzifənin öhdəsindən gəlib Şəhriyar. Biri özünün zabit olması ilə, o hərbiçi olması ilə bu vəzifənin öhdəsindən gəlib. Digəri bir Azərbaycan vətəndaşı olaraq ölkəsinə, xalqına elədiyi xidmət və vətənpərvərlik missiyaları duhası. Yəni o insanda, o gənclə özündə döyüş bir fədakarlıq göstərir və bir günləri Şəhriyar əlbəttə ki, bu şagirdlər burada məktəb olaraq kollektiv yığılışıb onun belə deyək, məzarını ziyarət edirlər. Mən baxıram, bax bizim bu o deməli zabitimizin üzündə bir təbəssüm var, nur var, qələbə rəmzi var. Yəni mən o anaya həqiqətən də çox sağ ol deyirəm ki, belə bir oğul dünyaya bəxş edir və onun bütün yaxınları, əzizləri, atası və yaxınları kim varsa hamısı yəni bir gün məmnundur ki, bizim yəni Şəhriyar kimi belə bir qəhrəmanımız var. Bir gün biz ikinci qut qapısı Şəhidlər xiyabanında burada hamı qəhrəmandır, bütün oğullar. Amma Şəhriyarın timsalında onu bildirmək istəyirəm ki, Şəhriyar ön cəbhədə vuruşub. Zabit ikən, yəni ön cəbhədə vuruşmaq adətən zabitlərin bir qədər arxada olması hər zaman bildirilir, amma Şəhriyar ön cəbhədə vuruşaraq düşmənə müqavimət göstərir və torpaqlarımızın işğaldan azad olunmasında
fədakar sasına vuruşmuşdu. Biz də 236 nömrəli məktəb olaraq bir gün qürur duyuruq ki, bizim belə bir şəhidimiz var, belə bir oğlumuz var. Yəni məktəb əlbəttə onun da qürur duyur. Bir gün şagirdlərimiz də, bax, bir gün müəllimlərimiz də gəlmişik Şəhriyarın məzarlığını, eyni zamanda 44 günlük müharibədə savaşda olan şəhidlərimizin məzarını ziyarət edilməyə. Allah rəhmət eləsin, yeri cənnət, məkan olsun. Yəni, şəhidlər ölməz, xalq yenilməz ifadəsi elə belə deyil. Həqiqətən də şəhidlərimiz ölmürlər, onlar bu saat indi bizlə bərabər buradadırlar, onların ruhları da buradadır. Və bu ifadələri də hər zaman bildiriblər ki, Məhəmməd Peyğəmbər əleyhissalam o dünyada yalnız şəhidləri qəbul edir, özü şəxsən qəbul edir. Yəni, bu ifadələr də var. Mən bir daha belə igid oğulların qarşısında özüm də baş eyirəm və ana sizin də qarşınızda baş eyirəm. Və bizim gənclərimiz də baxıb, bax, bu belə deyək, məzarlıqda durmaqla yəni bir özlərinin də gələcəkdə bir qəhrəman olaraq yəni dövlət üçün, ölkə üçün, xalq üçün yəni fədakarcasına hər zaman vətənpərvər ruhda xidmət edilmələrini düşünürlər və hər zaman da belə olmalıdır. Mən də uşaqların da qarşısında onu bildirmək istəyirəm ki, həqiqətən də bu qəhrəmanlığı, bax, onlar da məktəbdə oxuyanda, bax, belə təhsil alırdılar və sizlər də gələcəkdə Azərbaycan üçün çox böyük tarixlər yazacaqsınız. Buna da inanıram. Və bizim bu 44 günlük müharibənin fatihləri ilə yanaşı və bu işin başında duran bizim cənab prezidentimiz, Müzəffər Ali Başkomandanımız İlham Əliyevin göstərdiyi bu 44 günlük müharibədəki qələbə bəlkə də bu dünyanın bir şah əsərinə çevrilmişdir. Yəni hələ də bir çox dövlətlər düşünə bilmirlər ki, 20% qədər işğal olunmuş ərazini, həmin ərazilərin də 15% dağlıq əraziləridir, yüksək dağlıq əraziləridir, belə qəhrəmancasına bizim fədakar oğullarımız işğaldan azad edirlər. Əlbəttə ki, bu əsərin əsas məzmunu ölkə başçımıza, cənab prezidentimizə məxsusdur ki, biz xalq olaraq bu bir deyilən belə deyək, sözün arxasınca getdi və dəmir yumruq ifadəsi də xalqın iradəsi olaraq, yəni həmişə belə deyək, yaşar olaraq, yəni bizim hər zaman yaddaşlarımızda qalacaq və biz hər zaman o dəmir yumruğu görəndə xalqın iradəsinin 44 günlük müharibədə necə fədakarcasına bərabər olduğunu düşünəcək. Və bir daha bildirirəm ki, Allah şəhidlərimizə rəhmət eləsin, yerləri cənnət məkan olsun və bu günləri sizlər də, kimlər ki gəliblər, yəni hər biriniz də ayaqlarınız, qollarınız var olsun. Şəhid anasının bəlkə nəsə sözü olar. Məktəbdə iş oldu, sahilə, biz çox üzr istəyirik ki, biz ona görə, məktəbdə iş olduğuna görə çıxanmaq olmadı. Görürəm, biraz narahat olmasan, biz geçişmişik, qurban olum. İş səbəbindən biz geçişdik. Yoxsa sən bilirsən ki, birinci və Rövşən müəllim cür çıxışladı ki, bugün biz oraya getməliyik mütləq. Bilirsən ki, rəhbərimiz də təzədir. Yəni, o qədər onu dərin belə... necə deyim, belə ruh yüksəkliyinə ki, bizim məhdəmizin belə bir şəhidi var, işin hamısını kənara qoydu, mütləq biz oraya getməliyik. Ona görə də gözü biz geçişmə səbəbimiz oldu, onu üzr istəyirik ki, biz burada olmadıq o vaxt. Bizim ümumiyyətlə hər birimizin, bax belə indi bu saat ayaq üstə durmağımız, uşaqların belə arsudə məktəbə gəlməyi, getməyi, hamısı bax bu oğulların hesabınadır. Yəni, bax bu oğullar olmasaydı, bu torpaqlarımız belə işğaldan azad olunmasaydı, düşmənə müqavimət göstərməsəydilər, əlbəttə ki, biz burada nə rahat sözləri danışa bilməzdik, nə dura bilməzdik, nə uşaqlarımız o məktəbə rahat gedib gələ bilməzdilər. Ümumiyyətlə, yəni xalq, ölkə olaraq, yəni bütün bu ölkələrin gözü bizdədir ki, nə qədər sakit durumda olan bir ölkədir və sakit durumda olmasının da əsas səbəbi elə bax, oğullarımızın bizim vətənin keşiyində daima müzəffər durmalarıdır. Allah rəhmət eləsin, yerləri cənnət məkan olsun, yaxınlarına, əzizlərinə Allah xala səbir versin. Yəni, əslinə qalanda, belə deyək də, mən valla, siz
ana olarak bunu maaşsız ki yani oğuldan evvel kahraman sizsiniz. Çünkü neye göre onu görür ki böyle bir oğlu dünyaya getirdi. Bu birinci kahramanlığın ifadesi size aittir. Yani çünkü o sizde böyle olmasaydı veyahut da hem sizde ana olarak hem ata olarak yani bu oğul da böyle bak dünyaya gelip yani o şücaeti göstermezdi. Yani esas kahramanlar sizsiniz validen olarak ve ben diyordum oğul olarak onlar sizden sonraki kahramanlar sayılırlar. Böyle. Salamlayıram hər bir kəsi. Allahın salamı olsun bugün bura gələn birinci şəhid valideynlərinə, baş tacı şəhid valideynlərinə. Bu günləri biz Fəxri Xiyabandayıq. Yəni ağır aylardır. Yəni bu günləri də 3 şəhidimizin Fəxri Xiyabanda il tədbiri keçirilir. Evin yeganə övladı Şəhriyar qardaşımızın, İlkin qardaşımızın və mayorumuz Elsəvər qardaşımızın burada tədbirləri keçirilir. Biz bu gün bura Odlar Yurdu ailəsi adından gəlmişik. Odlar Yurdu ailəsi adından mən burada çıxış edirəm. Və lirikimizin İmam Əli adında bir şəhidi var. İmam Əli qardaşımızın, Elsəvər qardaşımız döyüşdə komandiri olub. Yəni bir yerdə şəhid olublar, eyni yerdə olublar. Bugün də burada lirik şəhidi İmam Əlimizin anası da iştirak edir. Anam, mümkün sözlərindən olmasa yaxına buyurardınız. İmam Əlimizin anası, lirik şəhidi İmam Əlimizin ailəsi bacara bildiyi qədər şəhid tədbirlərində bacara bildikləri qədər şəhid ocaqlarına, şəhidlərimizin adına düzəldilmiş xalçalar təqdim edirlər. Bu anamız, bu şəhidimizin anası, İmam Əlimizin anası bugün xalça ilə gəlib öz oğlunun komandirinin tədbirinə. Və xahiş edirəm, bacı, siz də zəhmət olmasa, Elsəvərimizin yoldaşını da bura çağırırıq. Allah sizi var eləsin, bacım. Var olun ki, şəhidimizi yaşadırsınız, bizlərə tanıdırsınız. Anam, xalçanı açacaqsınız, özünüzü də təqdim edəcəksiniz. Elsəvər, canlı inşallah. Açınız. Allah ruhunu şad eləsin. Allah sizlərə səbir və dözüm versin. Və xalçanın üstündə yazılıb şəhidimiz İmam Əlinin adından hədiyyə. Allah ruhunu şad eləsin. Allah sizə var eləsin, anam. Allah sizə də səbir və dözüm versin. Bu xalçanın ərsiyə gəlməsində kimlərin əziyyəti varsa, Allah həmin insanların da ruh sizin, bərəkəti siz qarışıq, bir əmin artırsın inşallah. Var olun, sağ olun. İnşallah mən belə başa düşürəm ki, mərhələli şəkildə sizlər, yəni bacara bildiyiniz qədər şəhid evlərinə bu gözəl işinizi davam elətdirəcəksiniz və xalçalar təqdim eləyəcəksiniz. Allah sizi var eləsin, Allah bütün şəhidlərimizin ruhu şad eləsin. Var olun, sağ olun. İndi durun. Kızım, durun. Azərbaycan.
daha salam olsun hürmetli Zəfər TV izləyicilərinə. Deməli, hürmetli Zəfər TV izləyiciləri, hal-hazırda biz 2-ci Fəxri Xiyabanda, Şəhidlər Xiyabanındayız. Sonradan məlum oldu ki, bir şəhidimizin də bu gün mənim anım gündür. 44 günlük Vətən müharibəsinin qəhrəman şəhidi Mayor Paşayev Elsəvər Maqif oğlunun bu günlərim il dönümüdür. Bu münasibətlə biz Azərbaycan Respublikası Şəhid Aliləri, Əlilləri və Müharibə Veteranları Müdafiəsi İctimai Birliyinin sədri Tahir Məmmədov adından, Zəfər TV kollektivinin rəhbəri Məhərrəm Əliyev adından və Zəfər TV kollektivi adından, İctimai Birliyinin üzvləri adından şəhidimizin yaxınlarına, doğmalarına, ailəsinə Allahdan səbir diləyirik. Allah təala səbir versin. Bunu da nəzərinizə çatdırım ki, Əzərbaycan qardaşımızın atası da, anası da dünyasını dəyişmişdir. Allah onların da məkanlarını cənnət məqamlarımız etsin. Hal-hazırda mənimlə burada Elsəvər qardaşımızın qaynatası məzar başındadır və bizim yaxın qardaşımız olan, bizim ictimai birliyimiz olan, ehtiyatçı olan polkovnik Aslan Məqim buradadır. İstərdik ki, Elsəvər qardaşımızın haqqında izləyicilərimizi məlumatlandırasınız. Buyurun, Əsəb. Əsəbər Cəvrar rayonunun Qoşdu kəndində anadan olubdur. Onun həyatına qaçqınlıq düşübdür. O gəlib Beyləqan rayonunun Milabad qəsəbəsində məskunlaşıb və hərbi hissənin yanında, orada hərbi hissə var. Elə bundan qaynaqlanır. Atası da, anası ziyalı ailədən alınır. Məlum olublar. Yəni bundan sonra bu orta məktəbi qutarandan sonra Naxçıvan qəbul olub, oranı da pəkləmi ilə qutarıb, sonra Yedərləb adına Ali Hərbi Məktəbdə okuyub. Oranı qutarandan sonra 2010-cu ildə Gəncədə en hərbi hissədə qurulub. Bu adam sonra üsül məramlı qüvvələrdə orada çürük edib. Bir 15 dövlətdə təlim alıb, xarici. Tarixdə özü də 5 dil bilir. Yəni burada görənlər də bilir ki, bu ingilis dilini təmiz bilirdi. Azərbaycanın bayrağı Əfqanıstanda qaldırıb. Amerikanın səfiri ilə görüşürdü. Bu adam belə bir savadlı uşaqdır. Özü kitab yazır. Müharibə başlayanda 20-si günün 27-si gününə gedən bir də qayıtmadı. Biz elə belə özü ilə də telefon. Özü orada tabor komandiriyim. Bir dənə uşağa şəhid verməmiş. Bu özü şəhid olana kimi bir uşaq şəhid verməmiş. 25-ində bizə zəng gəldi. Daha doğrusu 23-ündə zəng gəldi ki, bəs yaralarıb. Və biz də gedib Ağacabədimdə xəstəxanada getdim, tapdım. Orada şəhid oldu, götürüb gəldik. O, Lasının girəcəyində, Lasınla Qobatın arasında şəhid oldu. Gülabirdinə Muradxanı kəndi var orada. Gülabirdə girənlər orada şəhid. Allah bütün cəm şəhidlərə rəhmət eləsin. Qazılarımıza can sağlığı. Həyatdır, yəqin ki, bunun da qisməti buyur. Bəli, əlbəttə. İki körpə balası var. Şəhidlik hər insana nəsib olmur. Döyüşən hər bir oğul arz edərdi ki, Allah təala onun da şəhidlik şəhadətinə, yüksəlməsinə yol açsın. Hər bir döyüşən qardaşlarımız, hər bir döyüşən oğullar da şəhidlik zirvəsində olmaq istəyərdik. Mən Elsəvər qardaşımızı yaxından tanıyan və hal-hazırda bizə yaxın doğum olan qardaşımız Aslan Məlimin, Topun Yerdən Aslan Məlimin də istəyərdim ki, Elsəvər haqqında bildiklərini, bildiklərimizə saxlasın. Bəli, biz də Elsəvər qardaşımızla onun silahdaşı olmuşuq. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, o günlərdən də Elsəvər qardaşımıza. Bunlar şəhid olaraq tarix yazan qəhrəmanlarımızdır. Bunlar yazdığı tarix, xalqımız, Azərbaycanımız yaşadıqca, dünya Azərbaycanlarımızın yaşadıqca bunlar onların qəlbində yaşayacaqlar. Ona görə ki, bunlar bir qürur mənbəyinə çevirirdilər. Məzarı bura, bu məzarı deyil, mən bura deyərdim xalqımızın qürur mənbəyidir. Bunlar biz bu xalq olaraq bizi dünyada tanıdan qəhrəmanlarımızdır. Bunlar canlarından, qanlarından keçdi. Bir gələcək Azərbaycan xalqımızın firavan başımıza gəlməsi üçün onlar canından keçdilər. Çünki bunların o keçdiyi əziyyətli yolları, yəni
biz hərbisi olaraq biz də onlarla bərabər keçdik bu əziyyətli yolları. Amma o şərəfli ölüm əlbəttə ki, hər kəsə nəsib olmur. Amma bu qəhrəman şəhidlərimizə nəsib oldu. Ona görə biz Allahdan onların yaxınlarına səbir arzulayırıq. Onlar bir oğul itirməklə 9 milyonun, 10 milyon xalqımızın içində olan igid, qəhrəman övladlarını oğul kimi, oğul kazandılar. Onlar tək qalmadı. Bugünkü gündə də biz də özümüzə borc bildik. Biz ataların, əzizlərin nətər deyirlər, bir də tədbirlərdə onların yanında olar, onlara həmrək olar, onlara öz arzularımızı, onlara öz dayaq olma, onlara dayaq olmağımızı göstərmək üçün özümüzə borc bildik. Biz bir daha əmisdə Allahdan səbir diləyirik. Sizin oğulunuz bütün xalq sizin övladındır bugünkü gündə. Çünki o xalq üçün ki, onlar canını fəda edir. Ona görə siz heç vaxtı tək deyirsiniz. Allah Teala onların övladlarına elə bir gözəl gün nəsib etsin ki, bu onlar atalarının adlarını daima yüksəklərdə, Azərbaycan bayrağını daima yüksəklərdə dalğalandırsınlar inşallah. Bəli, biz də Zəfər Səfiyyə izləyiciləri kimi, necə ki, 44 günlük vətən müharibəsində Müzəffər Ali Başkomandanımızın qaldırdığı dəmir yumruq altında həmrəy olan, bir olan xalqımızın daim həmrəy bir olmasını arzulayırıq və Allah Teala Elsəbər qardaşımızın övladlarına torpaq sana ömür versin. Məlimin qardaşı oldu da şəhid olub, həmən bir taburdadır. Birdən Aslan Məlimin qardaşı oldu da şəhid olub, ayın 7-si üçün Aslan Məlimin qardaşı oldu. Lerik rayonunda il dönümüdür. Allah Teala Elsəvər qardaşımızdan bütün ümumiyyətlə biz fərq qoymuruq birinci vətən müharibəsindən ta ki ikinci vətən müharibəsindən və terror şəhidlərinə heç bir zaman fərq qoymuruq. Ona görə də hər bir zaman Allah Teala bütün şəhidlərimizin məkanını cənnət, məqamlarını uca etsin deyirik. Şəhidlər ölmür, vətən bölünmür. Ona görə də biz şəhidlərimizə rəhmət yox, şəhidlərimizə salam olsun deyirik. Allah bir daha cəmi şəhidlərimizin məkanını cənnət məqamını getsin və bir şəhid yaxını kimi, bir doğması kimi Allah Taaladan sizlərə səbir diləyir. Allah səbrinizi versin. Vətən sağ olsun. Allah bütün şəhidlərə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Allah şəfa versin. Biz onların hesabına burada rahat hərəkət edirik, yaşayırıq. Onlar əziyyəti çəkən onlar. Soyuqda, qarda onlar hamısı, yağışda onlar hərəkət edir. Onların hesabına biz büyüdük ya. Yani bir daha bir başta Müzəffər Ali Başkomandanımız olmaqla hal-hazırda ön sıralarda bizi verilən ordumuzu Allah'tan uzun ömür can sağlığı diləyirik. Allah ordumuzu qorusun, Ali Başkomandanımızı qorusun. Azərbaycan ordusunun zəfərləri, qələbələri bu olsun. İzləyiciləri, dediyiniz kimi bu günlərim biz səhər tezlərinin 2-ci Bəxri xiyabında, Şəhidlər xiyabanındaydıq. Bizim antiterror şəhidimiz, qəhrəman şəhidimiz, baş leytinant Əlbəyli Şəhriyar Ramizoğlunun bu günlərin mövlud günüydü. Səhər tezlərinin 2-ci Bəxri xiyabanında, Şəhidlər xiyabanında şəhidimizin məzərini ziyarət etdik və Şəhidlər xiyabanında düzəldilmiş mərasim evində şəhidimiz üçün ehsan süfrəsi verildi. Və hal-hazırda Yasamal rayonunda Nida deyilən yaşayış kompleksində qəhrəman şəhidimizin özü aldığı mənzildəyik. Və bu mənzildə içəri daxil olanda artıq biz şəhidlər qardaşımızın hər yerdə onun məxsus olan şəkilləri, əşyaları gördük. Hal-hazırda biz Şəhriyarın müzeyindəyik. Şəhriyar ayrılmış, qəhrəman şəhidimiz ayrılmış. Otaqlarımızdayıq. Allah Teala şəhidimizin valideyninə səbir versin. Şəhidlərimizin məkanı cənnət, məqamları olsun. Allah Teala bir daha Azərbaycan xalqına, analara göz yaşı nəsib etməsin.
şəhid sədasını işitməyək. Gələcək nəsil hər zaman sülh əmrəmanlıq içərisində yaşasın. Bax, gördüyünüz kimi şəhidəli qardaşımız Süleyd Ərəfman məzundur, şəhid edir. Allah məkanı cənnət eləsin, Allah səbir versin. Yox, lazım deyil. Hürmətli Zəfər TV izləyiciləri ana bildirdi ki, qəhrəman şəhidimiz KTG-nin mənim olan şəhid qəhrəman başlayıcının adımız Vətən müharibəsində bu bayrağı üstündə gəldirib. Bir də ona ana bildirdi ki, qəhrəman şəhidimiz Qəhrəman şəhidimiz hətta özü hərbidə olu olan kasıb astanlıqlı ailələrə, şəhid ailələrinə, qazilərə köməklik göstərilmiş, yardım edilmiş. Onun telefonunda yardım etdiyi kasıb insanların kartlarının şəkilləri olub və şəhid şəhadətə yüksəlməmişdən qabaq, şəhid olmamışdan qabaq burada gördüyünüz kimi bax 50 manat ayırıb 50 manat ayırıb, burada da görünür. 50 manat ayırıb ki, bunu hansısa bir kasıb ailəyə qazi şəhid ailəsinə təqdim etməkdən ötürü və yaxud da kasıb bir ailəyə təqdim etməkdən ötürü və şəhidəli qardaşımız şəhadətə yüksələndən sonra, şəhid olduqdan sonra yoldaşları ona anıya gətirib ki, şəhidlər o pulu ayırmışdı ki, hər hansı bir şəhid ailəsinə mövür qazi əmni və yaxud da ki, bir imkansız ailəyə ana o pulu da əldə eləyib, qoyub ora. Gördüyünüz kimi, şəhidlər qardaşımız bir neçə medallarla təqdim olunmuşdur. Qəhrəman şəhidimiz evin tək oğludur. Thank you.
gördüğünüz kimi kahraman şehidimiz Şehriyar kardeşimizin yaşadığı binada şehidimizin şekli asılmıştır ve Meda Kristal şehrinin sakinleri şehidimizin hatırasını ebedi tutarak yaşatarak kalplerinde ekil şehidimizin şekli önüne ekil koymuştular. Bu da bir daha onu sübut edir ki, Azerbaycan halkı heç vaxt öz şehidini unutmayıp unutmayacaktı. Şehitler heç vaxt ölmür, vətən bölünür. En sonunda da bir daha Şehriyar kardeşimiz başta olmaqla, Şehriyar kardeşimizin timsalında olan bütün şehitlerimizin Allah məkanını cənnət, məqamlarımızı etsin. Şehitlerimize salam olsun. Allah bütün şehit valideynlerine, şehit yakınlarına səbir versin. Thank you.